Dostlar, bununla da bizim tədbirimizin networking hissəsi yekunlaşır. Hər kəs öz yerində qalsın və artıq keçirik tədbirimizin rəsmi hissəsinə. Daha maraqlı, daha həyəcanlı bir bölməsinə, hansı ki sizi çox möhtəşəm spikerlər gözləyir. Amma ilk öncə mən sizi səhnəyə bizim tədbirimizin artıq ənənəvi hal almış bir bizim tədbirimizin əsas simalarından biri, indiyə kimi olan bir çox idarəçilik forumlarımızda artıq əsas simalarından biri çox gözəl, pozitiv, enerjili bir aparıcı xanımımız Fərdə xanımı mən səhnəyə dəvət edirəm və sözü verirəm ona. Alqışlayaq zəhmət olmasa. Təşəkkür edirəm Murad bəyə möhtəşəm təqdimata görə. Hər vaxtınız xeyir olsun, hörmətli xanımlar və cənablar, əziz qonaqlar. Hər birinizi ölkəmizdə 8-ci dəfə keçirilən Biznes İdarəçiliyi Forumunda görməkdən çox şadıq, xoş gəlmişsiniz. Gün ərzində forumumuzun aparıcısı mən Fəridə Abdulla olacağım. İndi isə Biznes İdarəçiliyi Forumumuzu açıq elan etmək üçün Azərbaycan dövlət himni səslənir. Təşəkkür edirik. Əziz dostlar, hörmətli qonaqlar, Biznes İdarəçiliyi Forumu Yeni Nəsil İdarəetmə devizi ilə SAT qrupun təşkilatçılığı ilə həyata keçirilir. Forumumuzun əsas məqsədi dünyada olan idarəçilik trendlərinin, müasir idarəçilik alətlərinin müzakirə edilməsi və idarəçilərimizi bu alətlərdən istifadəyə stimullaşdırmaqdır, təşviq etməkdir. Tədbirimiz hər zaman olduğu kimi 3 paneldən ibarət olacaq və istədim ki, panellərin mövzuları barədə sizi məlumatlandırım. İlk panelin mövzusu strateji idarəetmə olacaq, ikinci panelimiz idarəetmə trendləri mövzusundadır. Üçüncü panelimiz isə idarəetmə alətləri mövzusuna həsr olunub və təbii ki, hər bir paneldə həm moderatorlarımız, həmçində spikerlərimiz çox maraqlı məqamlara toxunacaqlar, maraqlı belə deyək, təqdimatları olacaq və hər bir paneldən sonra isə siz öz suallarınızı spikerlərimizə verə biləcəksiniz və xahiş edirik ki, həmin sual-cavab hissəsində kifayət qədər aktiv olun. Masalarda isə günün planı ilə detallı şəkildə tanış ola bilərsiniz. Həmin planın arxa hissəsində isə təşkilatçımız SAT Qrup şirkəti üçün təşkil edə biləcəyi, sizin üçün təşkil oluna biləcək team building məhsulu haqqında məlumatı əldə edə bilərsiniz.
Fasilələr təbii ki, forumumuz başlamamışdan öncəki networkinginizi davam etdirmək üçün də əla bir fürsət olacaq və qeyd edim ki, ilk panelimizdən sonra nahar fasiləmiz, ikinci paneldən sonra isə çay fasiləmiz olacaq və üçüncü panelin əvvəlində isə ənənəvi olaraq lotodrom olacaq və çox maraqlı və faydalı hədiyyələr qazana bilərsiniz və istərdim ki, hədiyyələr haqqında sizi məlumatlandırım. Edgo Station Mini 3 Pro Premium ağıllı köməkçi hədiyyə eləyəcək. Sat Qrup Baskal Ateldə keçiriləcək satışa rəhbərlik kursunda iştirak və ateldə istirahət qazana bilərsiniz. 360 Marketing Bravo Travel'dan İstanbula gediş, dönüş aviabileti. Gutenberg şirkətindən xüsusi bir hədiyyə bağlaması olacaq. Bundan başqa Arthur'dan dəyəri $1000 olan Odo platformasının müəssisədə qurulmasını qazana bilərsiniz. Həmçinin Proven şirkəti elektronika dükkanının 300 AZN-lik, Creatime 300 AZN məbləğində hədiyyə kuponu hazırlayıb sizin üçün və həmçinin Nartio'dan liderlik testindən keçmək də qazana bilərsiniz. Məhz lotodromda iştirak etməni bir daha xatırladım ki, 3-cü panelin əvvəlində oynayacaq bu lotodromumuzu. Və hörmətli tamaşaçılar, hörmətli qonaqlar və təbii ki, tədbirimizin, forumumuzun ərsəyə gəlməsində çox böyük əməyi olan təşkilatlar var, sponsorlarımız var ki, mütləq onlar haqqında sizi məlumatlandırmaq istəyirəm və təbii ki, təşəkkürlərimiz də olacaq. Tədbirin əsas təşkilatçısı Sat Qrup şirkətidir. Sat Qrup artıq 11 ildir ki, şirkətlərin inkişafına 3 əsas istiqamət üzrə dəstək göstərir. Təlimlər və inkişaf proqramları. Liderlərin yetişdirilməsi, satış və müştəri yönümlü komandaların peşəkarlığının artırılması məqsədi ilə yerli bazarın tələblərinə uyğunlaşdırılmış yüksək dinamikalı və effektiv təlimlər təşkil eləyir. Sat Qrup hər il yüzlərlə korporativ və açıq təlimlər həyata keçirir. Digər istiqamətlərdən biri team buildingdir və həmçinin konsalting xidmətləri barədə də məlumat vermək istəyirəm. 100-dən çox şirkətə satış və marketinq fəaliyyətlərinin sistemləşdirilməsi, gücləndirilməsi və effektiv bazar strategiyalarının hazırlanması istiqamətində məsləhətçi dəstəyi də göstərir. Və digər bir istiqamət isə qiymətləndirmə və diaqnostikadır. 2024-cü ildən etibarən Sat Qrup əməkdaşlarının bacarıq və qabiliyyətlərinin ölçülməsi üçün ən müasir qiymətləndirmə alətlərindən biri olan Nartio platformasının ölkəmizdəki eksklüziv distributorudur. Nartio artıq onlarla şirkət tərəfindən işə qəbul və vəzifə artımı proseslərində də istifadə olunur. Onda nəzərinizə çatdırım ki, siz gün ərzində Nartio stendinə yaxınlaşıb, qeydiyyatdan keçib, həmçinin praktik testi də hədiyyə qazana bilərsiniz. Dostlar, Sat Qrup şirkətinin stendinə yaxınlaşıb 100 AZN dəyərində kupon əldə edə bilərsiniz, amma kuponlarımız məhdud saydadır, 60 ədəddir. Ona görə də bu kuponları əldə eləməyə də tələsin. Bilirsiniz ki, dostlar, bu forumun baş sponsoru Advera şirkətidir. İctimai nəqliyyat və əlaqəli məkanlarda reklam yerlərinin icarəsini rəqəmsal formada həyata keçirən vahid mərkəz olan Advera şirkəti reklam sahəsində innovativ yanaşma və texnoloji əsaslı həllər təqdim edir. Edgo platforması vasitəsilə bizneslər reklam yerlərini daha çevik, operativ və şəffaf şəkildə idarə edə bilirlər. Şirkət reklam yerləşdirmə və planlama proseslərini rəqəmsallaşdıraraq daha səmərəli idarə etmə imkanları yaradır. Məqsəd isə bizneslər üçün reklam idarəçiliyini sadələşdirmək və daha effektiv kommunikasiya imkanlarını da formalaşdırmaqdır. Təşəkkür edirik sponsorumuza. Uzun illərdir ki, çap tərəfdaşımız var, artıq bir çoxlarınıza məlumdur, Creatime şirkətindən gedir söhbət. Bu tədbirdə də bizimlədilər. Reklam sektorunun aparıcı markalarından biri kimi artıq 16 ilə yaxındır ki, açıq hava reklamlarına qədər geniş bir spektrlə Creatime brendlərin yadda qalmasına və həmçinin də bazarda fərqlənməsinə dəstək olur. Təşəkkür edirik Creatime-a. 360 Marketing for the Next Stage sloqanı ilə forumun kreativ və media tərəfdaşıdır. Bugünkü tədbirdə gördüyünüz, bax, bütün vizual konsept, foto-video çəkiliş məhz 360 marketing komandasına məxsusdur. Şirkətinizin marketing fəaliyyətini növbəti mərhələyə daşımaq üçün siz də 360 marketing agentliyinə müraciət edə bilərsiniz. Bayramlarda, yeni il ərəfəsində ya da ki, xüsusi bir günlərdə komandanız, partnyorlarınız üçün yəqin ki, hədiyyə seçməkdə müəyyən çətinlikləriniz olur. Bugün sizi həmin seçimi bir qədər də zövqlü və həmçində rahat edən bir brendlə tanış eləmək istəyirəm. Söhbət Gutenbergdən gedir. Yəqin ki, bir çoxlarınız tanıyırsınız bu şirkəti. Çay, qəhvə, şokolad və aksesuar sahəsində ixtisaslaşmış premium hədiyyə və
dad brendidir. Hazırda ölkə üzrə 20-dən çox filialla fəaliyyət göstərən Gutenberg istənilən sayda və istənilən büdcəyə uyğun korporativ hədiyyələr təqdim edir. Əgər korporativ əməkdaşlıq və ya fərdi hədiyyə təkliflərinə maraqlanırsınızsa, sizi Gutenberg stendinə dəvət edirik. Nəzərinizdə də olsun ki, təqdim olunan hədiyyə paketlərinin hər birində Gutenberg mağazalarında istifadə edə biləcəyiniz 20%li hədiyyə kuponu da əldə edə bilərsiniz. Odur ki, Gutenbergə təşəkkürlərimizi bildiririk. Bugünkü forumun sponsorlarından biri olan ProVen.TTL şirkətini sizə təqdim eləmək istəyirəm, dostlar. ProVen.TTL reklam və istehsal sahəsində fəaliyyət göstərən sərgi stendləri, posum materialları, korporativ tədbirlər, retail həlləri və brend aktivləşdirmələri üzrə kompleks xidmətlər təqdim edən bir şirkətdir. 10 ildən artıq bir təcrübəyə malikdir və bugünə qədər 400-dən çox layihəni uğurla həyata keçiriblər. Yerli və beynəlxalq tərəfdaşlarla əməkdaşlıq edən bir qurumdur. ProVen.TTL ideyaları görünən və ölçülə bilən nəticələrə çevirən etibarlı bir tərəfdaşdır. Təşəkkür edirik. Web inkişaf tərəfdaşımız Holberton School Azərbaycan Silikon vadisindən gələn və gələcəyin texnologiya liderlərini yetişdirən beynəlxalq təhsil ekosistemidir. Məktəb süni intellekt, proqram təminatı və kiber təhlükəsizlik sahələrində bizneslərin ehtiyac duyduğu peşəkarların hazırlanmasına xidmət göstərir. Biz şirkətləri öz real biznes problemlərini birlikdə innovasiya layihələrinə, hakatonlara və süni intellekt əsaslı həllərə çevirməyə dəvət edirik. Gəlin, gələcəyin məhsul və xidmətlərini birlikdə yaradaq. Təşəkkür edirik Holberton School Azərbaycana. Arter şirkəti dünya miqyasında 20 milyondan çox istifadəçisi olan məşhur Odoo ERP və CRM sisteminin ölkəmizdəki yeganə gümüş tərəfdaşıdır. İndiyə kimi 200-ə yaxın şirkətlə 350-dən çox uğurlu ERP tətbiqi layihəsinə imza atıblar. Pərakəndə satış, distribusiya, istehsal, təmir tikinti xidmət və tekstil kimi müxtəlif sektorlarda 80-dən çox modul üzrə zəngin bir təcrübəyə malik olan şirkətdir. Bizneslərinizin rəqəmsallaşması və sistemləşməsi üçün Arter komandasına müraciət edib onlardan peşəkar məsləhətlər də ala bilərsiniz. Və hörmətli qonaqlar, səhnəmizi bəyəndinizmi? Bir fikirlərinizi ala, bir alqışlarınızı eşidək zəhmət olmasa. Bunun üçün təbii ki, Ledas Events komandasına və təbii ki, bütün bu işıqlandırma, bütün bu bizə təqdim etdikləri atmosferə, enerjiyə görə təşəkkür edirik. Çox sağ olun və dostlar, bütün sponsorlara bir daha sonda təşəkkürlərimi bildirirəm.